Gəlin müsbət və mənfi ədədləri yerinə qoymaqla bağlı nümunələrə baxaq. Deyilir ki, x = -2 və ya y = 5 olan halda x - -y-ni hesablayın. Harada x görsək, onu -2 ilə, harada y görsək, onu 5 ilə əvəz edəcəyik. Bu y, bu da x-dır. Başlayaq. x-ın yerinə -2 yazaq, çıxılsın. Mötərzəni qoyuruq. -y y da 5-ə bərabər idi. Bəs bunun cavabı neçə olacaq? Bu da bərabərdir -5. -5 çıxmaq, yəni bu hissə elə 5 toplamağa bərabərdir. Odur ki, -2 üstdə 5 olacaq. Cavab 3-dür. Bunu həll etməyin müxtəlif üsulları var. Beynimdə belə edirəm. -2-dən başlayıram. 2 əlavə etsəm 0 edir. Sonra da qalan 3-ü əlavə edirəm. Alınır 3. Belə yaza bilərik -2 2 əlavə etməliyəm ki, 0-a gəlim. Sonra da 3 əlavə edirəm. Çünki cəmi 5 əlavə etməliyəm. Bu da 0 + 3, yəni 3 olacaq. Başqa yolla belə etmək olar. 5 - 2 = olacaq 3-ə. Ya da ki, ədəd oxu çəkmək olar. -2-dən başlayıb sağa doğru 5 addım gedəcəyik. Sonda 3-ə çatırıq. Başqa bir nümunəyə baxaq. Biraz mürəkkəb nümunədir. Deyilir ki, 3 - (-6) + (-h) / (-4)-ü hesablayın. h -7-yə bərabərdir. Bunu tapmağın 2 yolu var. -7-ni h-ın yerinə qoymaq və ya ilk öncə ifadəni sadələşdirib sonra -7-ni yerinə qoymaq. Gəlin ikinci üsulla edək. Belə ki 3-ün var, -6 çıxmaq yerinə 6-nı toplamaq olar. 3+6 -h əlavə etmək ilə h çıxmaq deməkdir. 3+6-h çıx + Mənfi -4. -4-ü əlavə etmək 4 çıxmaqla eyni şeydir. Bundan sonrasını bildiyimiz kimi həll edə bilərik. Gəlin hesablamaya başlayaq. İlk öncə 3^6-nı hesablayacağam. 3^6 9-a bərabərdir, çıxılsın 4 də var. 9-4. Diqqətli olmalıyam ki, heç bir addımı unutmayım. 3^6 edəcək 9. 9-4 Yerlərini dəyişdirə bilərəm çünki yalnız toplama və çıxma var. Bu da 9 - 4 - h = dır. İndi 9 - 4-ü tapa bilərəm. Əlbəttə ki, bunun cavabı 5-dir. Bütün bu ifadə 5 - h-a sadələşdirildi. İndi də h-ın yerinə -7 qoya bilərəm. Bu da bərabər olacaq. Burada yazıram 5 -sın, hara da h görsəm onun yerinə -7 qoyacağam. 5-(-7). Burada diqqətli olmaq lazımdır. Birdən burada çıx işarəsini görüb h-ı 7 ilə əvəz edərsiniz, amma unutmayın ki, h -7-dir. Odur ki, -7 çıxacağıq. 5-(-7) çıx, elə 5+7 deməkdir. Bilirik ki, bunun cavabı 12-dir. Bu qədər. Gəlin bir neçəsini də edək. İndi danışdıqlarımız bütün riyaziyyat həyatınız üçün əsas şeylərdir. Gəlin nümunəyə keçək. Aşağıdakı ədəd oxuna baxın. Burada ədəd oxumuz verilib. Bütün ədədləri işarələməyiblər. -4, y və 3 nöqtələri var. Belə görünür ki, 2 iki dəyişir. Mənfi -2, 0. -4-ün üzərinə 2 gələndə -2, 0, 2, 4. Bu da 6, -6. Bütün nöqtələri işarələdik. Belə ki, -4-dən 2-yə getmək üçün 6 əlavə etməliyik və arada 3 nöqtəmiz var. Deməli hər nöqtə 2 vahid artır. İndi bütün nöqtələrin qiymətini bilirik. Y - F-i hesablamalıyıq. Bilirik ki Y - 2-yə bərabərdir. Bunu da bilirik ki F 4-ə bərabərdir. Odur ki bunun cavabı Y, yəni -2 - 4 olacaq. Gəlin eyni mavi rənglə yazım çıxılsın -4. Mənfi -2 - 4. Ədəd oxu qarşımızdadır. Bunun cavabı -6 olacaq. -2-dən başlayıb 2 çıxanda -4 alınır. Yenə 2 çıxanda -6 alınır. Bu qədər birində edək. T üstəg -1-i hesablayın. T və U bu ədəd oxunda verilib. Belə görürəm ki, yuxarı qalxdıqca hər nöqtə 3 vahid artır. 0 3 6 aşağı düşəndə isə 0 -3 -6 u 3-ə bərabərdir. Bunu da öyrəndik ki, t -6-dır. Onda t üstə gəl mənfi -u -6 üstə gəl -u, yəni 3 olacaq. Diqqətli olmaq lazımdır. Burada onun qarşısında mənfi işarəsi də var. Onu harada görsəniz, yerinə 3 qoyun. Ona görə də burada -3 olacaq. -6 üstə gəl -3 Mənfi -6 - 3 kimi də yazmaq olar. Mənfi -6 - 3. Əgər 6-dan başlayıb 3 vahid sola gedirsinizsə, -9-da dayanacaqsınız. Bu qədər.